Bir itkin elanını nəzərinizə çatdırım. Natiq Tofiqoğlu Xəlilov 2016-cı ilin yanvar ayının 20-sində işə getmək adı ilə yaşadığı Saatlı rayonu Bəylər kəndindəki evindən özünə məxsus olan sarı rəngli VAZ-2106 markalı 34BB546 dövlət nömrə nişanlı avtomobillə çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 178 cm, saçı sarışındır. Evdən çıxarkən onun əynində qara rəngli dəri gödəkçə, mavi rəngli şalvar olub. Evdən çıxan günü onu sonuncu dəfə Sabirabad rayonunda görüblər. Bu şəxsi görüb tanıyanlardan və yaxud da onun barəsində məlumatı olanlardan 051-773-43-33, 077-727-43-33 mobil nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur.